Çəkiliş apardığımıza görə mənə birinci İsmayıla təzyiq göstərdilər. Sonra dedilər ki, elə kim var ətrafda jurnalistlər hamısını apara bölmür. Elmlər Akademiyası yüzü tərəfə gedirdik orada. Heç bir təzyiq olmadı, ancaq məhkəmə nəzərə almadı ki, biz jurnalistik. Yəni ki, yenə də cərimələdilər. İsmayıla 20 sutka, Qoşqar adında oğlanın 20 sutka, bir də təşkilatçı kimi MT-yə 25 sutka verdilər. Məhkəmənin qərarından şikayətçi olacaq. Verəcək bəli, həqiqət şikayətçi. Çünki mən peşə fəaliyyətim zamanı həbs olmuşam, verməliyəm. Neçəyə yaxın məhkəmə? 4 nəfər idi mən biləni, onun birisi buraxılmışdı, mən və İsmayı saxlanmışdı. Saxlanma şəraitiniz necə idi, harada saxlanmışdınız? Bizi mənlə Orxan adında bir oğlan, bir də Mehdi'nə apardılar 27-ci bölməyə, orada yaxşı idi şərait. Ancaq İsmayıl Gür qalmışdı həmin yerdə 28-də, deyilənə görə kavralitin üstündə yatdılar. Orada pis idi şərait, bizdə yaxşı idi. Sizin yeməklə təmin edilər? Yox, heç bir şeylə. Yəni, belə normal idi, münasibətlərim normal idi. Yəni, istəyəndə su verirdilər, barə çıxmaq istəyirdilər, çıxmaq çəkmək istəyən icazı verirdilər. Və belə, yəni ki, yemək zatı soruldakı yox idi, yəni çağırıcaq yox idi. Elçin Rəhimzadə idi.